Salam, hər vaxtınız xeyir olsun. Medianın İnkişaf Agentliyinin dəstəyi ilə regionda fəaliyyət göstərən jurnalistlər, eləcə də operatorların qədim Türk dünyasının mədəniyyət paytaxtı olan doğma şəhərimiz Şuşaya səfər proqramı davam edir və biz hazırda bir neçə saatlik yoldan sonra artıq Şuşa şəhərindəyik və hazırda da media mənsubları nahardan sonra şəhərdə aparılan abadlıq quruculuq işləri, eləcə də maddi mədəni nümunələrdən, eləcə də tarixi abidələrimizdən yaxından tanış olmaq imkanı əldə edə biləcəklər və bizimlə canlı bağlantıdan Azərbaycan televiziyasının Cənub bölgəsinin nümayəndəsi Pərvanə Əhməd qızı da medianın media ilə daha doğrusu Şuşaya səfər eləyir və o ən xoş arzularını bizdən bölüşəcək. Buyurun Pərvanə xanım. Təşəkkür edirəm, çox sağ olun, hörmətli həmkarım. Mən də televiziya tamaşaçılarını da buradan salamlayıram. Bəli, biz yol boyu gələndə 6 saatə qədər yol gəldik. Hər birimizin bu xəyali, belə deyək də, arzularımız bugün gerçəkləşdi. Mən də bugün artıq biz yol gələ-gələ o sıldırım qayaları, dağları ki biz görürdük və orada o şəhidlərimizin tökülən qanları sanki bizdən bir söhbət eləyirdi, danışırdı. Yəni bir daha qürur duydum. Əslində hisslərimiz o qədər qarışıqdı ki, həyəcan, sevinç, bir qədər də yəni təsir olmaq ki, yəni bizim minlərlə şəhidlərimizin qanı hesabına, qazilərimizin belə deyək sağlamlıqlarını itirmək hesabına başa gəlib, amma dəyərdir buna. Yəni biz Şuşamızı azad etdik və digər ətraf rayonları azad etdik. Sağ olsun bizim Ali Baş Komandanımız da bizə bu gözəl fürsəti yaratdı və bizim ərazi bütövlüyü. Mən həm də özümü xoşbəxt ona görə hesab eləyirəm ki, mən nə yaxşı ki elə bu günlərdə gəldim. Çünki tam bütöv bir Qarabağımızın elə bilək ki, o qovuşduğu günlərdə gəlib çıxdım Şuşaya və Şuşamız da bizim çox gözəldir və günü-gündən də gözəlləşir. 20-yə yaxın Cənub rayonlar bölgəsindən əməkdaşlarımız, həmkarlarımızla gəlmişik. Çox sevincliyik və hələ bir qədər təzə çatmışıq, tam tanışlıq imkanımız yoxdur. Bundan sonra daha çox yəni, tanışlıq qazanacaq. Belə, yəni bundan sonra yəni, təəssüratlarımız daha çox olacaq. Abadlıq quruculuq işləri genişləndikcə, artdıqca daha çox biz yəni, ürək dolusu danışacağıq. Çox sağ olun, təşəkkür edirəm. Xalik, və sənin necə, təəssüratların necədir? Bizdən yəqin ki, sən dəfələrlə olmuşsan burada. Çox sağ ol, təşəkkür edirəm, uğurlar arzulayıram. Bizim təəssüratımız isə çox xoşdur. Hər dəfə biz doğma Şuşamıza gəldikcə, səfər elədikcə də həqiqətən də bir ayrı bir duyğu yaşayırıq. Təşəkkürlər. Qeyd edək ki, Medianın İnkişaf Agentliyinin dəstəyi ilə regionlarda fəaliyyət göstərən 100-dən artıq media mənsubunun işğaldan azad olunmuş ərazilərimizdən biri olan Doğma Şuşamıza səfər proqramı davam edir və irəliyən xəbər buraxılışlarımızda biz media mənsublarının daha Şuşa şəhərinin hansı istiqamətlərində olacaqlar, onunla bağlı sizlərə ətraflı məlumatlar verəcəyik. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizdədir.